Sənə gördüyüm bax bu binada, bu binanın deməli özündə sənə təcili olaraq satılan bir dənə mənzil tapmışam ki, qiyməti də çox əla bir qiymətdir. Bax gördüyün ora Bakı-Sumqayıt yolu, bu avtobusda keçir. Yaxınlaşdıram, biraz göstər. Avtobusda keçir. Qiymət çox əladır. Keçək evlə tanış olaq. Büdcəsi az olan bina ev axtaran müştərilərimiz üçün ideal bir fürsətdir. Getdik evə doğru. Olduğu mənzilə doğru bir dənə mənzildir ki, yəni gəl görəsən də. İki pəncərəsi var. Qəşəng. Prospektə baxır, qiymət də belə. Getdik təqdimata. Evin əsas giriş hissəsi buradan başlayır. Yerlər isti döşəmədir, tam təmirlidir və 54 kvadrat səhv eləmirəmsə. Burada da yerləşir evin mətbəx hissəsi. Evdə görünən bütün əşyalar qalmaq şərti ilə satılır. Burada yerləşir hamam sanuzel, bütün aksesuarlarla təchiz olunub və bir dənə də sizə bu evin üstündə hədiyyə və şad xəbərim var. Deməli nədir şad xəbərimiz? Burada yataq otağıdır. Deməli şad xəbərimiz nədir ki, daha bu evi aldın kirayə vermə məqsədinə istəyirsənsə əgər kirayəşin axtarma. Hazır içərisində 400 manata kirayəşini var. Göstər bir dənə pəncərəsindən Bakı-Sumqayıt yolun. Xırdalan şəhəri 3 saylı məktəbin yanında yerləşir. 3 saylı məktəb. Tam təmir, al bugünkü kirayə ver, al bugünkü özün yaşa. Burada da geniş bir dənə qonaq otağı, televizordur, kondisionerdir, Wi-Fi-dir, stol, künc divan, hər şey mövcuddur. Yəni alıb əlavə bir xərcin çıxmayacaq. Gəl bura. Görürsən qonaq otağının pəncərəsidir, qonaq otağından balkona çıxmaq üçün yerdir. Balkonu göstər. Balkonu da ki Bakı-Sumqayıt yoluna baxır, əsas yola. Əlavə söz sual olanlar zəng eləsin. Satış qiyməti təyin olunub 83 min manat. Real alıcı ilə qiymətdə razılaşma olunacaq və əlavə sözün varsa zəng elə, bütün hər şeyi mən sənə izah eləyim. Bax, sonra gəl danışaq. Videoları bəyənin, fikirlərinizi bildirməyi unutmayın. Sağ olun.